kanala abunə olmağı və bildirişləri açmağı unutma. Sən öl, özdə 4 dənə balıq əti yığdım. Yekə, kusok, başa düşsən yağlı. Gətir belə, yağlı-yağlı. Gözlə burdakılar pişsin. Yağlı-yağlı. Bal... Adaya gedirik belə, adaya gedirik. Harda dada? Düzət bunu, düzət bunu. Gözlə qoy düzəldim. Davay kapitan babaş gedirik belə gəmiyə dərəf. Dın tı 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 tı. Yox, nə tər idi, yadıma. Balıq, akula başı istəmirsən, Murad? Dın, yox, yox. Nə bax? Dın tın tırırın tın tırırın. Uy, belə ətləri gördüm belə, buna balıqdır, ala belə. Abilə, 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 saxla gəmini, saxla, saxla, öldüm, öldüm, susuzluqdan ölürəm, saxla gəmini. Saxla gəmini, yaxşı. Bayra- şey, qaldır. Gözlə bir dənə balıqları qoyurdum. Suya düşdük, düşdük. Gözlə görək, hə, düz deyirsən, saxladı, görək. Bunu da qaldırdım. Bax, burada watermelon götürdüm. Stone axe craft elədim. Oldu baba baba bura, bir bunun yanına, bu da bunun yanına, bu da bunun yanına. İndi ikincini götürürəm. Ha. Palma. Qırıram palmanı. Qırdım. Yes, blood. Ananas götürdüm. Palmadan yox da təbii ki. Bambuku qırmaq olmur nağıdı, bambuk mənasız bir şeyində oyunda. Mango götürdüm, sən öl. Mango toxumu. Abi, maraq üçün ətdən bir dənə yedim, belə yan pis artırmadı. Hə? Zor, onda mada qoy gəlirəm yeməyə. Aha. Amma kakos. Bilə, mən meyvə salatı düzətməyə gəlirəm, gözdə. Yeməklər buradaydı, hə? Akula baş... Yox elə. İkinci mərtəbə tikirik də amma burası materialım çatmadı. Oo, belə dinən deyim, hə. Tak. Balıq. Kakosun falan da var imiş mənim. Burası da ikinci mərtəbənin səhv yeri də tikdin axı. Elə yer olmalı ki, onun alt mərtəbəsi də olmalıdır. Düzəldəcəm də səhv elədim. Eyb yox. Biraz ortadan gəlir kəldim. Amma nəsə meyvə tərəz. Ağa gedirsən. Akulan ağzına. Mən də onu göz istəyədim. Gözü yanma gəlmiş olmasa. Hə, lazım deyil gözdə. Akula şeyi düzətmək lazım. Neydi o? Bait. Akulan başını qatmaq üçün. Gözdə göydən baxıram görüm buralarda bir yerdə nə var. Mən biraz qutu kartuşka qoymuşsun. Shark bait tapdım. Akulan başını qatmaq üçün. Durduq yerə. Məndən başını qatır, görürəm. Amma yox, vurduq deyə şey oldu. Aha, raft görürəm bir dənə. Oğraşdı Minecraftın səsi. Gedik, yoxsa sən tapmışdın. Akulan başını qatmışıq, bax. Ayal, onu da qırıb gələcək elə yavaşca. Yenə də. Dümən dəmişdin sən buraları, yox. Pisəm nə qaraq. Adaya mən, şey tərəf, adaya tərəf sürək. Mən oradan düşüm. Da doğrusu adada saxlayaq. Mən şey eləyim. Sən deyə. Bir dənə tez bazar. 31 sıxım gəlib. 2 dənə adadır amma yox idi heç nə, mən qırdım dağıtdım, heç nə yox idi. Adaları tez-tez gəzmək lazım. Vax, mən temanı tutdum. Materialı bura qurban verirsən. Qurban verdikcə qəşək şeylər atsın. Bax, indi qırmızı kraska. Aha, bunu öyrəndik. Sonra bu nədir? Large crop pot collect. Bilsəm nə tapdım. Nə? Öpəcəksən məni. Yeməli bir şeydir. Amma ox atan düzətmək olur. Qəşək də şeydir. Bu metal spear. İnanırsan da şaftlarıram bu dəqiqə. Amıq. Bilsəm nə düzətmək olur.
Bilirsən nə düzəltmək olur? De, da, de. Qoysan avtomatik yığır şeyləri. Şeyləri? Əşyaları. Harada yığır? Aha, ha, bu. Bax, ona deyərəm qəşək. Amma mənə bir sənə lazımdır, gəti ver, şey. Plank lazımdır bir dənə, gözdə elə qoy götürüm atım özümü. Amma yox da var burada şkafda. Sən öl, öyrəndim. Oy blə, oba mən, oba mən. Oba mən. Oba mən. Başa düşsən. Buna bax. Gəminin qabağı haradır? Əşyalar bunun içində yığılır prost. Raft var, gözdə. Biz adanı keçdi eləmə, içinə bəhməz. Ay, səni akula cındır bilə. Yemə bilə. Yemə bilə. A, bu nədə tikmisən? Bax, bu mənasız bir şeydir. Ay, sal. İki, oh, qırdığımız şeyə qaytarır resursu. Hinç, hinç nədir? Metal ignot, circuit board, plastik, copper ignot, wine gold, nə bilim nə. Gözdə, sənin xərtinə bu dəqiqə şey düzəldəcəm burada. Antenan blueprinti, nə qəşək. Yaxşı. Qaqqan oxatan düzəltdi sənə. Süd? Amma süd də yığmaq olur burada. Bax, ilişib qalmışıq. Hala bu fırtıqdı nədir? Fırtıqdan var da, bura niyə qoyursan yer tutursan ki? Harada, fırtıqdan varsa, şeylə. Fırtıq da stroy materialdır, onu da qoyuram. Aaa, elə mi? O yeməli şeydir səncə, fırtıq. Wine god nədir ki? Wine god nədir? Şey, clay əvəzi işlədirik burada. Nə gözəl, nə gözəl. Tak, külən istiqaməti üçün bu lazım baba bizə. O nədir? Baba, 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 baba. Oğraşdı, acdım axı mən. Bab, dana külən istiqamətini göstərir. Külək o tərəfdən bəri əsir deyə. Bab, bu dəqiqə qayğı çevirsəm, buna bax. Yaxşı edəcəm. Haa. Gözləyir, mən şey tikmək istəyirəm, gəmini biraz artırmaq istəyirəm. Külək niyə artdı, axşam deyil axı. O, fərqi yoxdur, axşam ya günüz. Aaa, akula! Qırd... Cındır oğlucu, oy baxdı. Əsəbləşmə, qırdı blə. Qırdı blə, özə ikisini birdən qırdı, həm şey, stopu qırdı. Sən ikisini birdən niyə qoymuşdun ki? Amma qıraqda qoydum. Dalboya bu, mis, sən öl. Sudan ördəydin, sudan deyəsin ördəy tapdım, oğraş, bu nədir? Sudan ördəy tapdın? Bravo, qoydum. Bu nə damıq? Mən yemək istəyirdim, ördəy tapdı. Amma bu bilsəm nəyə göndərmədi, yəni okeanda bir dəqiqə hər şey tapmaq olar, okeanda bir dəqiqə poxdur. Vəziyyət. Hər cür zibil var yəni. Gör, nə düşündü, nə oğraşdı. Greta Thunberg bunu bəyəndi. Kəbic. Mənə taxtam yoxdur oğraşdı. Amma adaya düşmək ən maraqlı, ən yaxşı variantlardan biridir. Burası bu gülləri neynirəm, bilmirəm yəni. Güllərdən yəqin ki, nəsə düzəldəcəkdir. Hana ağacı mən də kəsəcəm. Ağac üçün stone axe lazımdır, var səndə stone axe? Varımdır, hə. Gözə gəlin birlikdə kəsək. Ta qutardı, gəsən gələnə kimi. Qalmadı ağac. Yox, amma 2-3 dənə ağac olur, çox olmur ki. 2 dənə. Flower mulaver yığmıram, lazım deyə boş yer tutur, əlavə yer tutur. Məsələn, mən maraqlıdır, burada mən daş, nəsə qıra bilərəm, qum lazımdır mənə məsəl üçün, qumu necə götürüm? Hə, isə onu deyəcəkdim, qumu necə götürüm, lapatqa ilə, hə. Qarpız yiyirəm. Haradan tapmam, hə? Adada var, adada yiyirsən, amma suyu doldurur, canaz doldurur. Və təbii ki. Haradan tapdın, amma onu, necə tapdın? Bizə yekə qutu lazım, deyə bilə, yekə qutu. Gəl, gəldi. So, öldürdük. Kəsirəm.
Всё, 3 dənə ət götürdüm mən. Mən də birini, bir dənə də başını. Quşa vurdum, o uğraşdı bir dənə. Öldü quş. Yox, uçdu getdi deyəsən zındırdı. Payız gəldi, uçdu getdi quşlar. So, qum tapdım. Balığın başlayan bir şey yaramırdı. Yox. Əslində gör pişirmək olursa pişir. Bəlkə su pişirmək olar, mənə elə gəlir ki. Ay bilə, çaşdım kartuşkanı yedim. Cındır quşda kartuşkamızı bizim şeylədi. Gözlə, deməli burada kəşf olunası təzə şeylər var. Bunu araşdırdıq. Bu nədir? Araşdır görün bu nədir. Okey. Bizə nə lazımdır? Gözlə. Gəmini düzəltmək üçün taxta lazımdır. Yemək pişirmək üçün taxta. Amma hər şey üçün taxta lazımdır bu oyunda, başa düşsən? Ha, obri bu oyunun oyunda... həyatı taxtadır, brad. Ha, elə. Gəmin əzəb yanmır. Ölməmək bilətmə. Yox, oyunun məqsədi bilsəm nədir? Oyunun məqsədi radio vışqı tikmək lazımdır. Vışqı da, yəni səs siqnallarını tutmaq üçün və gedib sağ qalmaq lazımdır, yəni. Vışqa lazımdır ki, siqnalları tutaq. Siqnala doğru gedək. Birinci chapter odur bizdə. Yəni arvad bir şey, bu The Forest oxşuyur biraz. Burada arvad uşağımızı tapmalıyıq. Onlar necə itib? Maraqlı sualdır. Ataq heç soruşmamışam. T düyməsini vur gör necə itib. Orada hekayəsi olmalıdır. Quş səsi eşidirəm. Quş bildiyin Allahın olsun. Öbür rakın deyə bir özü dayanmır ha, 2 saniye dayanmır ki bir yediğini uçsun. Löp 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 löp. Aa, Allah'a and olsun ve akıllı ben bu kadar gıcık olmamıştım. Ne var ya o kuş? Xiyar plan, əkdiyimiz plantı yiyir. Ha? Ay bile xeyli dərinlik var imiş. Ama maraqlı dərinliklərdə görəsən nə var? Bir gün olacaq o dərinliklərə də düşəcəyik biz. Deyim, nə deyim? Tak, mən gəlim o tərəfə. Akula gələndə kimizə dalaşaq Akula ilə. Yox da Akula. Amma bəlkə sağ şey düzəldə. Arrow. Ox atan. Arrow'un hələ yeri deyil bir gözlə görək. Hələ doyuzdura bilmirik qarnımızı. Nə Arrow? Uzaqdan raft görürəm. Nəsə olsa gedəcək o raft tərəfə. Aha, Akula gəldi. Öldürdüm! Allah haqqı quşu öldürdüm! Sən öl! Achievement gəldi mənə də, beginner bird hunter. Hə? Ət, götür. Ət bilər, lələk. Lələk? Ver görüm onları mənə, ver görüm onları yoxlayım. Ya da araşdır. Araşdır gör, nə açılır. Necə araşdırırsan ki? Orada place item in slot yazır, onun içinə vurursan, qoysan şeyi. Place, harada da iğne basandan sonra ha? Yo, gel bunun üstüne eni vur. At. R'dan başka işine gelmiyor bura gözler. Onu da ver bura. Ha. Eni vur. Ha. Place ha. Item in slot var. Ora vur. Qavanı research yazısı gelirse ağır et de. Vur research elə. Gözler, place items. Bu şartı yiyeceğim, o uğraşdı. Gel bura, gel bura, gel bura. Gözdə bud qoyuram belə. Necə ləzzət eləyir bu bud. Aklım mənə gedir. Öldüm. Bildiyin öldün. Gəl köməklə, yox. Nə mənə? Necə ol, ölürəm, havam da satmır. Gəl, mənə sağal. Haradasan? Gəminin yanında suda. Ay belə gəminə gedirdim, gedirdi. Waiting for rescue, tez gəl. Sən daşıyıram. Nə oldu? Stağ altdım sən. Press any key to wake up, ha. Oy bilə. Gətdim sən kravatı attım. Oy bilə, nə gözəl. Ba, gözlə, akıl o tərəf düzür, gözlə. Qoy bir tərəfə gəlsin. Baxmır da nəyəsən, get sən. Baxır, gəl bura, bax. Ba, gözdə qoy gəlsin. Ba, görsən? Ala, birini qoydum. Gördün, sahilə çıxanmır o. Sən burada durursan, buraya kimi gəlir.
İndi tema odur. Tema odur ki, sən onun başını qatasın, o sənin arxanıza düşsün. Mən onu götürüm şeyi. Materialımı. Ay bilə. Sən arxanıza düşdü. Çünki bilir ki, mən daha bicəm. Uy, bro. Öləcək o, oğraşca deyirəm. Amma sahildə dur. Öldü deyəsən, öldü deyəsən. Ölmədi, amma qısa aşağı düşdü prosto. Ya o, ya da ki, shark bait düzəltmək lazımdır. Gözdə görüm. Nədə, hanı pox? Yoxdur balıq. Atan, sənin yanındadır. Başın qat onun hələ. Mənə ikicə dənə şey lazımdır burada. Bab tanı ikisi də buradadır. Ya burada deyib, bu başqa şeydir. Ay, blə! Sən yava getdi. Mənim yanımda Gəl, bro, gəl yanma. Aysa, başın qat. Amma vurma, vurma, vurma. Vursan, çünki mən tərəfə gələcək. Öldü, öldü. Öldü, ətini yıx, pişir, zor. Aa, rahat gəz. Rahat gəzəm, hep prosto materialı itirdim, neysə. Əfsanəvi moment. Aşağı açdın. Heç nəyi açmadım, hep prosto, prosto. Metal əridən açdım. Daha da onu demirdim. Metal, clay, hər şey eləyən bu eləyir, bax belət. Ərit bilət metalı. Ət, dayan, metaldan əvvəl şey, həm metal lazım birinci. Metalı ərit metal. Bilət. Göstər o seksi bədəni və ərisin. Bir tane. Soxdum metal onun içine. Mənim uşaq kimiyəm, hə, biraz mənim oyuncum. Sən qızsan. Qız? Gözdə qoy baxım, gözdə qoy baxım, gözdə qoy baxım. Ərdəz deyiləm, yox, uşaq kimi. Dur bir yerdə, dur bir yerdə. Dur bir yerdə. Bir yerdə dur, çömelmə. Brat, qızsan. Harama bax, bildim, bir pis çıxmasın. Təxmin elə. Xeyr, bubusum yoxdur mənim, üzmə niyə baxdım. Vardı amma. O, o, biz niyə onda bu gəmidən malmalına dayanırıq, bək açsaqdır, qala. Bax, sən təklif elədin, amma mən yox. Bu nə damaq, nə çaldırdın ki burada? Tak, indi. Dayan. Qədər şey açıldı. Bolt açıldı. Metal spear, metal arrow, qayçı. Oy, belə fərqlə girəm sənlə. Qayçı deyil. Lopatka. Spear. Spear gördüm, ondan istəyirəm. Amma spear nədir? Net launcher. Abi, deyil lopatka. Tor atan. Hoppa, stansiyonar, metal spear, ala, yemək, yekə qazan. Belə, yenə başladı. Çor olacaq, bilə bil. Abilə, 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 abilə. Getmişdən taxtdan da götürərdim, amma. Aha, ay bilə, akulanın əlindən hop elədim. Heç nə görmürəm. Hatta amıq taxma lazımdır, ətrafa bax. Zəkəntik. Nə lazımdır? Taxta. Ada görürəm. Hə, sür, sür, sür. Onu necə görürsün? Uy, bilə, uy, bilə, necə görür ola bu? Amıq bilmirəm, onu ekranın qırağına belə tuturam. Ekranın qırağından necəsə görünür. Sən öl. Zor da, zor da, sür, sür, sür. Belə adaya baxıram, adada da hələ ki... Ha, yox, tapdıq. Qurtuluş. Ağac. Ağac, ha. Yaşay, gətir yemək içməyimizə. Aha, ağac qıran alətim qırıldı. Göşşək. Murat, ağacı qıran alətim qırıldı. Nə olsun, düzəl də birində. Düzəldən birəm, plank lazımdır. Ha. Nə poxt gecəyə? Ey, bədə, bədə.
Anam anam. Dın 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 dın. Allah. Tamam, Hazırlık tut. edebilirim. Davay taxta gəldi, öz ayağımıza gəldi. Tullan Ha. yorum bir tərəfə. Oy bilə. Temada amma desənə mi? İndi mən də papaqdan istəyirəm. Verim da sənə. Hə yox, o elə olmur. Birini də öldürək. Nətər olmur, Quş, quş öldür. İkidən özdə. Ay sağ ol, ay yaşa. A nə yaxşı, nə yaxşı. Bollu yeməklər. Atağa yemək gəldi, yemək qapında oldur. Taxta yoxdur, taxta yoxdur. Ab, ağac da yücə suqtardı ağac. Amma şeyə doldur, hay sağ ol. Çiyyəti bir doldur ora. Şeyə qoymaq istəyirəm, lələyi hara qoymuşdu? Materialların arasına. Ətağa yaxşıdır, yeməklə bəxtimiz gətirir və ada görürəm. Ada ilə raft görürəm bir dənə. Adaya gedək, adaya gedək. Elə raft, ay yox, raft deyil, stroy materialdır. Yolumuzun üstündədir qaqras. İnəcəydim, akula, hə, köpək balığı. Oğraşdı, gec bişirir bunları. Nə, yekələr? Amma xırda balıq yığa bilərsən 2-2. İndi butları qoyacam, əgər bişsə. Tak. Görürsən belə akula baş taxıb üzəndə akula gəlir sənin üstünə. Bəlkə qoçu qaçırır. Amma ikinci yekə balıq tapdım. Çoxlu ət var, yemək var, vəbşə çoxlu bizdə bir dəqiqə. Burası da mənə su lazımdır. Aa, 3 dənə qoydum ki ara. Desən öl. Bax. Qəşəy, xoşuma gəldi. Amma bir dənə raft var. Nə raftı? Qabaqda raft var. Adamıza paraleldir amma. Birinci raft sonra da. Okey. Qaqraz raftdan adaya tərəf getsək çoxlu material var dümdüz yolumuzun üstündə. O evlə taxtılar. Köpək balığı görürsən? Amma konu tax elə özün köpək balığını oxşusun, belə ged ondan. Ha, gəldi arxanca, arxanda, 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 deyəcəm tullan, tullan. O da suçum. Nəysə, alınmadı. Eyb yox. Amma qövsən səni götürəməyəcəm, bax deyirəm, qayıt. Niyə? Çox uzağa gedəsən, mən yolda öldürəcək o. Gəmini gətir yaxına, ala bir canım qaldı. Gəl, da gəl, qayıt hamıq. Saat kim dedi ki, o boyda dünya... Düz üzümüzə material gəlirdi, saat kim dedi ki, ora ged. Hoppan, hoppana hoppana ged, hoppananda birdən akula çişləyəmir. Gəldi, bax, gəldi, davay, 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 az qaldı, az qaldı, az qaldı, az qaldı. Ay, bila, yedi, ala, gəl. Dalba yox. Bir dənə vurmuşdum ya, amma gəlib oğraşa, amma dedim yaqın gedib biraz gəzəcək. Mən də dişlədi it balası bulə. Daha doğrusu balıq balası. Hala uzan. Rahat it balığı. Taş. İt balığı balası falan. İt balığı. İt balığı balası, ay sağ ol. O şey şkafa. Ay bilə, ekranı tutur elə ona görə. Bir dənə tak baxın. Gözdə taxım, gözdə. Ekran yarısını tutur ya amıq. Amma yeri var uğraşdı. Amma yeri var, ha, sözsüz. Eşitmişəm burada kapitan papağı var, onu istəyirəm. Amıq, bir də tema tutmuşam. Huku daha uzağa atmaq istəyirsənsə hoppan at. Af, elirdim. Amıq, biz niyə tərs tərəfə gedirik? Bu tərəfə onu en sas idi, mənim xoşum gəlmədi, köpəyin. Tərsdən gedir, geri şey gedirik da. Amma sən dəyişmirsən ki, biz orada qabaqda raft var, ona yaxınlaşdıq, sonra uzaqlaşdıq. Oyunda heç nə eləməyəsən, elə durasın, balıq tutasın. Amma yox, şeydir, məsələ deyirəm, taxtamız olsa hər şey rahat gedəcək. Heç yeməyə də bezəcək yox. Bir dənə taxtam var, amma.
Mənim də bir dənədir. Attım pişsin görək nə olur. Amma susuzlamışam, gözdə görmə. Ay, suya da taxt lazımdır. Aa, şeydə kartoşkalar da suladı, ay, yadımdan çıxıblar sulamaq. Ada görürəm putana, amma birinci rafta dəyək, sonra raftın tam əks istiqamətinə getməliyik. Amma külək aparır, yoxsa donub qalmış bir yerdə yenə. Amma bilmirəm, elə bir raftdan uzaqlaşırıq. Ay bilə. Yaxşı, yox. Fikir deyildi yoxlamaq. Amma o külək istiqamətini göstərən pox. Yaxşı, geri qaydaq. O tərəfdə ada var. Ədə ankoru idi, nə idi? Hə, ankoru eləməliydik. Gözdə, baxım dənə. Kərə yağlı. Hə, ay bilə, mən də onu deyəsiydim. Ankoru eləməliydik, hə. Amma bizə metal lazımdır. Onun üçün ada lazımdır. Bu bir. İkincisi də bizə şey lazımdır. Cooking pot da lazımdır, cooking pot da lazımdır, ona da 2 dənə metal lazımdır. Bir də yekə ağac əkmək üçün şey, 4 dənə plankım var. Yox, əbdə gedənə, əbdə adadan götürərik. Əbdə adadan götürərik. Adadan bu dəqiqə götürərik burad. Mən bu dəqiqə bobot ip düzəldim. Deməli düz, neçə dənə, 15 dənə ipim var. Aha. Sən bayaq deyirdin nəyəsə ip lazımdır. Düzəltmişəm, ipim falan hansı yerində, hər şey yerindədir məndə. Şkafda ip var. Şkafda da var. Diyanaya biz uzaqlaşdıq, yox, yaxınlaşırıq. Mən öz aramızda ip olan bir şkaf görmürəm. Amma yekə şkafda ip yoxdur. Yox, ona görə də onda doldur onun içinə. Amma nə qədər quş gəlir ölür. Öldürdün? Aaa, üç ikinci sıriyə bezdim öldürdüm. Əfsu, əti yığ, yamıq. Nə, xeyli yeməyimiz var, bax da burada. Lələklər üçə doldu polunu. Amma şeyə get, ət qoy pişməyə. Oradakı pişdi ki. Tak, flipperları sadəcə, flipperları düzəltdim. Ayağıma bax bir dənə. Ha, maşallah. Üz görüm ondan. Nə tərəf idi? Abi belə, biz də istiqamətə niyə gedirik istiqamətə? Adaya yaxınlaşıb gedəmirik heç cür. Burad, xahişəm, bir də onun istiqamətini düzəlt də. Şeyə, mən yeməyə baxıram burada. Bax, bax, Burad. Şeylə, ay, sol, tövq kababı pişir belə. Deyəm, bunlar əyaqda olanda şey olur, biraz sürətin elə zəyifləyir elə bil. Quru da da yaqın ki, hə. Hə da, yəni da. Aa, get cındır. Cındır, cındır, az qalıb ölməyinə cındırın. Taxta yoxdur, cəltməyə. Nə qədəm taxtam qalıb, 2 dənə. Collection net var ha, onları lazımdır düzəltmək, onları çox məsləhət görülür. Ha, dəhşət adama. Yatırsan, durursan, görürsən ki, içində şey var. Amma adaya heç cür gev çatamırıq, içinə poxu. Ayda, ravla sürənmirsən, amma kürəklə. Aha, gözlə olur bəlkə də. O evlə. Ooo, ada özdə böyük adaymış, hələ zətlədi. Sürə bilirsən ki? Sürülür. Haa, göşə gedir özdə. Deşə düşməsəydim, hə. Sən öləməli başda, yoxsa mailə gəlir. Sürür, sürür, babat sürür. Hı-hı. Heç nə, plank yığıram, toxum yığıram. Hə, toxum gətir, toxum vış bir şeydir. Bizə özdə toxum lazımdır, çünki toxumlar get-gedə azalır. Qarpız tapdım 2 dənə burada, qarpız toxumlarımız var. Ox, qəşə.
Məncə plank problemi. Ha, palma toxumu. Var idi onsuz da, amma gözəl, babat. Ağac əhmək üçün də amma. Adı qəşəyə gətir. Ananas. Başqa. Amma konsta bu adada biraz dururuq hələ. Nə gözəl, nə qəşə. Burada yaxında bir dənə də ada var, balaca. 2 dənə ağac görürüm. Prosta, prosta. Tak, 20 dənə taxta götürdüm. Mənə su içmək lazımdır, gözdə gəlirəm. Huy bilə, aklos bet eləmədi mən işləmə, sən öl. Tak, gözdə. Aa, bu şey nə qəşəydi, oğlaşdı. Yeməklər çox tez bişirir bundan. Bəs sadə dedim, amma lazımlı şeydir. Əfsanəvi mom... Hə, əfsanəvi moment yaxınlaşır. Möhtəşəm bir şey gəlir. Aha. Möhtəşəm bir şey gəlir. Brat. Nə boş. Sındıra bana necə gizdin gizdin gəlib dişləyir. Brat, bizim su aparatlarına ehtiyacımız yoxdur daha. Nə gözəl. Baxın, baxın, hara qoydun bu? Hara qoydun? Kartoşka, onu iqırma. Kartoşkaya qoyum. O gəldi sən əlvə. Brat, buyur. Gəldi sən əlvə o. Ayaqqabı gəldi sən əlvə. Hə. Hə, onda olar. Brat, buyur. Taxta istifadə eləməyə ehtiyac olmayan şey. Su təmizləyən. Taxta qoymuşsan, özü təmizlənir. Oy, bu alin qəşək. Və qavaqda ada görürük və qafaqda raft görürəm. Əsas ayda. Raft. Aa, a**t oldum. Oy, yes. Özdə çox su şeyləyir bu əvvəlkindən. Oy, yes. Qağam başı çıxır oyundan, evcə. Oy, yes. Taxta yığmaq lazımdır əsas dayan. Burası taxta problemini hələ də həll eləməmiş. Taxta oyunda ən lazım olan poxdur, hələ də pox kimi qalır. Tak, başqa nə lazım idi bizdə növbəti? Cooking pot lazımdı. Yo, yo. Ay, bu nə? Gözdə, gözdə, gözdə görün bizə başqa nə lazımdı. Bu nədir? Yox, lazımdı bu. Butulka üçün mənə lazımdı. Okey, bunu bildik. Cooking pot lazımdı konkret. Yada. Of, babban qurban, nə qədər plank verdi. Fırra bu tərəfə bunu. Sür də vay, gəlin o tərəfə, rafta tərəfə. Çoxdan da raft tapmırdıq yolda. Ada da var, adaya sürə bilsək. Yo, yadıma düşdü, bizə qutu lazımdır ikinci. Ona da bir dənə hinc lazımdır. Hincimiz var? Var. Onu da craft edirik. Balıq aq başlarını. Ani evet tokuşdurarıq da başlarını. Pox yer balıq başları qədər mənasız şey bilet görməmişəm bu oyunda. Mən ümumiyyətlə həyatda görməmişəm onu. Ha. Nəyə alayım? Vəsio, düzəltdik. Yeməkləri yığmaq üçün yer. Tak, gözdə. Tak. Vəsio, getdik. Onlar qırıb götürə bilmir gözümüzə. Nəyi? Onların gəmisindəki şeyləri. Resept tapdım. Aa, ikinci şey. Fruit kompot belə. Tak, bizə lazım olmayan poxları yığırıq bura. Bir də yeməkləri yığaq bu tərəfə. Eşdən çünki bunlar yer tutur, bu balacalar. Hansına yığırsan yeməkləri? Buna yığ, bax bu yekə, ikinci yekəyə. İkinci yekəyə? Hə, yığ onun içinə, çünki o birisilər...
Deyən, indi bunu bu tərəfə. Burdan götürüm yığım. Hə, baladadan yığ ora. Çiy yeməklər qalsın burada. Hə, çiy yeməklər baladada qalsın, hazır yeməklər yekəyə yığ. Eynən. Və ha, ala bax, suyumuz hazırdır. Çiy yemək deyəndə kartoşka da sayılır, hə. O belə, suyumuz hazır, nə gözəl. Və mən 2 dəfə içmişəm, ha, o sudan ücə. Nə bəxt deyər. 2 dəfə içmişəm, qoy dolmağa. Hər şey full doldu saxlayaq. Tak, yenə əmə burada əritmək lazımdır. Görsən, brat, ən lazımlı şeydir bu pox əridən. Ondan sonra başladıq yaşamağa. Özümü bu vaxta qədər planetariyat kimi hissedirdim oğra. Tak, tak, tak. Hə, mən bunu əritmək lazım idi. Burada mənə şey bunu. Nəsə faydalı bir şey eləyəsiydim. Aa, bizim toxumlarımız qutardı ucu. Qarpuz toxumu qutardı. Toxumlar hər səfərində gəlmir, o pisdir. Ha, onda bizə ada lazımdır ucu. Amma su ilə problemimiz yoxdur. Əsas odur ki, yeməklə problemimiz. Su problemimiz bitdi. Bir dənə bundan su problemimiz bitdi. Qaldı taxta problemi yenə də birinci planda da. Onda belə çıxır ki, o yekə şeydən bir dənə də düzəltmək. Amma mən təklif edirəm ki, cooking pot düzəldək. Cooking pot lazımdır, gözlə. Bir də bilsən nə lazımdır bizə bura. Yo, yo. Mən plastik... Mən bottle istəyirəm düzəldəm hələ ki. Bottle nədir bu? Nəyə işin onları? Su butulkası. Nəyə lazımdır? Amma stəkan daşımırsan da suyu. Stəkanda saxla da, fərqi nədir? Tak, plank. Lazım deyil, şey düzəldək. Gözdə. Ağac kəsən düzəldək. Plank lazımdır mənə, plank. Ağac kəsənim var, plank lazımdır, hələ xeyli gedəcək, plank lazımdır. Ağac kəsən deyəndə ağac yeri. Ağac əkən. Yox, qazan lazımdır düzəltmək. Qazan üçün də plastik, 4 dənə poxdan, 6 dənə də plank. Plastik bir dəqiqə 5 dəqiqə 5 dənə götürüm özümə. Nə plastik hazır, wine kod qaldı. Wine kodu da bax burdadır. Basta bunu da əritməyə şey lazımdır, taxta lazımdır. Və biz bilet adaya niyə yaxınlaşmırıq? Lap uzaşdığı adadan içinə bəhməz. Amma qayıq əsəbləşdirir o. Ada əks tərəfə gedirik. Görürsən adanı sən. Şey tərəfə deyirəm, küləyin istiqamətinə baxıram, əks tərəfə gedir. Tap bizi. Və heç nə. Küləy o tərəfə gedirsə o tərəfə. Başqa ada tapmaq ümidi ilə. Ya sürənmərsən ki o tərəfə, əks istiqamətə. Çətin söhbətdir. Nə işimiz var ki başqa? Bax, buranı genişləndirək, ikinci mərtəbə düzəldərik. Ha, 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 ha. Amma ağac yerindən yenə düzəldək sonra ye. Mənə gəlir ki, biz nə vaxt ki deyəcəyik ye, ağacımız hə, yaxşıdır. Onda başlayaq ikinci mərtəbəyə. Qıt ağacdan çox çətin olacaq bizə. Məntiqlidir, prosto bu etmir burada. Oraq ki, bu oyunu şeysiz qutarmayacam. Özümə otaq düzəltməmiş qutarmayacam. Allah cəmaatda görmüşəm özlərinə otaq zot düzəldib, rəngliyirlər, krasifayırlar, mətbəx zot düzəldilər, ya. Deməli bölgəyə eləyiblər, biri ofçudur, biri yemək bişirəndə sıxır. Biri gəmini qoruyanda, biri gəminin bütün araşdırmasını, böyütməsini zadını eləyəndi. Deməli yeməkçi özünə bir dənə mətbəx düzəldir, mənim mətbəxim. Özdə xəttdən düzəldibdir, krasifayıbdir. Başqa heç kəsə qoymur girməyə mətbəxə. Zordur ki. Amma babat oynayırları düzəldirdilər. 5 mərtəbəli bir falan bir şey düzəltmişdilər. 5 mərtəbəli? Ə. Amma konu hə deyilə. Amma qatavın videosunu atıram, baxar istəsən. 5 mərtəbəli, amma 5 mərtəbəli şey razıyam, düşmək olar. Özdə pəlkənim sənəcə pəlkəndir, o bizim, mən bəyək düşünürdüm, elə pəlkəndən deyildi. Düz pəlkən, dümbələm düz qalxırsan, istifadə qalxırsan.
Yeyənmədim bura. Tak, nə düzəldirdim? Hə, bu da baba bundan. Ha. İndi şeyimiz var. Sən de. Ağac kəsəndən qazanımız var, brat. Ağac boylandan birində. Ağac şeyindən bir dənə də dedin. Aha. Akula nəsə yedi yoxsa mayla gəldi? Ya. Yoxsa sən nəsə yedin? Mən nəsə yemiş ola bilərəm. Nə ola bilim? Aslında yox, heç nə yemədim, prosta. Nəsə belə xıx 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 səslər çıxdı. Nəsə qırılan səs fason. Fırtına bilə. Amma burada Всё. Суп пişirəm. Nuş. Qazan yemək pişdi. Ay bilə, tarelka düzəltmək lazımdır. Gözdə. Gözdə, tarelka. Sup üçün tarelka var. Amıq, gözdə. Tarelka düzəltmək asandır. 4 dənə. O buzlu aç şey ortada. Amıq, ala 2 dənə kasa verdim sağa, 3 dənə bura. Niyə? Sumkada, göt kasa 1 dənə. Vegetable soup 1 dənə. Gəl götür, yox, elə deyəsən 1 nəfərlik soup. Vəsio, heç, bələ, tarılkalı marılkalı yedi supu. Hı. Yumurta da var al oyunda. Ha. Quş yuvası qoysan. Hani 4 dənə kartoşkadan deyirsən. İt balasına bax. 4 dənə kartoşkanı yığısan, eşsən bir yerə. Ha. Əşi, mən qoyum sən yeyərsən. Kətçi götürdün? Ha. Yedin? Yedim. Əllərinə sağlıq. Necə idi? Babat idi, əllərinə sağlıq. Ha, gözə. Bax, gözdə çoxlu şeylərimiz var, prosta bilmirəm nə qarmaq lazımdır gözdə. A, o da. Bilərə gəlmişik bura. Yəni da amma qadaya mən istiqamət qoydum. Tak, gözdə plastik belə, scrap, kompot belə, lazımdır kompot. Hə.